Salam değerli izleyicilerimiz. Salam Elbir Anlaş kanalının hörmətli izleyicileri. Biz bugün sizlere Şuvalanda çok güzel küçelerin birinde 5 sotun içerisinde inşa edilmiş modern üslubda bir bağın 4 fəsildə yaşamaq için nəzərdə tutulmuş bir kiçik villanın təqdimatına gəlmişik. Biz hal-hazırda söhbətgahdır. Söhbətgahda oturmuşuq. Çok səliqəli, güzel bir söhbətgahı var. Döşəməsi isti döşəmənin təmir olunub. Baxın bu söhbətgahın. Bu söhbətgah həm qışda, həm yayda istifadə eləmək üçün nəzərdə tutulmuş bir söhbətgahdır. Söhbətgahımızın daxilində kebabxana inşa olunub. Burada mebel, hətta televizor da qoyulub. Ev sahibi sağ olsun, televizor da qoyub söhbətgaha hazır. Söhbətgahda bundan sonra qab, qaşıqdan başqa demək olar ki, heç nə lazımdır istifadə etmək üçün. Hər bir şey var evin daxilində. Qaz sobamız var, işlək vəziyyətdədir hal-hazırda. Qaz çəkilib. Burada mangal, kebabxana inşa olunub, su həvzəsi qoyulub. Əzizlərdə bunlar hamısı aksesuarlar qoyulacaq inşallah. Divan, kreslo, hər bir şey işlək vəziyyətdə, motorxanası hal-hazırda işləyir. Filtrli hovuzu var, əziz izləyicilərim. Filtrli hovuzun yanında isə kiçik bir şəlaləsi. Çox qəşəng hovuza gözəllik verir, sərinlik verir. İndi isə biz keçirik həyətdən, başlayayım mən sizlərə həyəti də təqdim edeyim. Avtomatik olaraq darvazası var. Həyətə 3 maşın yerləşməyə ərazisi, maşın saxlamaq üçün yeri var. Sağ tərəfdə həyət üçün nəzərdə tutulmuş sanitar qovşağı inşa olunub. Burada içərisində əşyalar var. İnşallah çıxartacaqlar onların hamısını. Yaşıllıq zonası evin qarşısında. Əlavə olaraq da orada kiçik bir güşə düzəldilib oturmaq üçün. İnşallah sərinlik düşsə orada oturub istirahat eləmək üçün nəzərdə tutulmuş güşədir. Evimiz kürsülü inşa olunub, 170 kvadratdan ibarətdir. Evimiz tam olaraq modern üslubda çox qəşəng təmirə malik olan bir evdir. 5 sotun içərisində. Torpağın da kupçası var, evin də kupçası var. İndi isə keçək evimizin daxilinə. Biz hal-hazırda keçdik evimizin daxilinə. Evimizin keçən kimi gözəl bir ayna qoyulub burada. Dolab, şkafı, bir kiçik dolab. Çox enli, geniş bir dəhliz, dartma tavan. Bütün dəhlizimizdə olan tavan hamısı dartma tavandır. Keçən kimi sağ tərəfdə mətbəx otağıdır. Mətbəx otağımız birbaşa həyətə baxır. Mətbəx mebeli inşallah müştəri ilə danışıqdan asılıdır. İsteyen olsa ev sahibi koyacak, olmasa müştəri özü koyacak. Bu isə mərkəzdə yerləşən ümumi sanuzel. Çox qəşəng hər bir aksesuarından təchiz olunur. Evin bitöv olarak döşəməsi hamısı isti döşəmədir. Burası isə birinci yataq otağıdır. Birinci yataq otağı, böyük, geniş yataq otağıdır. Yataq otağının daxilində sanuzeli var, sanuzelin aksesuarları qoyulmayıb, daxilində əşyalar var, ev sahibi sanuzeli bağlayıb, inşallah əşyaları çıxardıb, hamısı yığıb, səliqələşdirib, təhvil verəcək. Burada isə ikinci yataq otağıdır. Pəncərə, vitraj pəncərədir. Buradan çölə çıxış var, kombi. Aparatı bura evin arxasına, bir də su rezerv ehtiyat su çəni qoyulub evin arxasına. Pəncərələr hamısı evdə istifadə olunan pəncərələr, təmirə edilmiş pəncərələr hamısı ciftli pəncərələrdir. Divar kağızları maşallah hamısı bahalı divar kağızlarının təmir olunaraq. Hündürlük 4 metr. Burası isə 3-cü yataq otağıdır. 3-cü yataq otağının daxilində isə belə bir dolab üçün, qardrob üçün belə bir cuşə yığılıb, inşa edilib. Bura dolab yığılacaq, divarın içərisində qalacaq. Heç otağa heç demək olar ki, adiyyəti olmayacaq. İndi isə son olaraq sizlərə mən qonaq otağını təqdim edəcəm. Qiymət isə start olaraq 295 min manat start. Bura isə geniş, böyük bir qonaq otağı. Qonaq otağımız geniş, vitraj pəncərələr, birbaşa hovuza, söhbətgaha baxır pəncərələrimiz. Çox gözəl görüntüsü var.
Twistend yığılıb düz tavana qədər. Twistendin altında hamısı şkaflar, dolablar inşa olunub. Mebel ustaları tərəfindən yığılıb. Əziz izləyicilərimiz, ev haqqında sizlərə bir daha məlumat verim. Evimiz Çuvalanda, ən gözəl küçələrin birində 5 sotun içərisində 170 kvadratdan ibarət olaraq təmir olunub, tikilib, bugünkü gündə müştərilərə təklif olunub. Torpağımızın da küçəsi var, evin də küçəsi var. Əgər kim buranı ipotekadan almaq istəyir, ipotekaya təqdim etmək istəyir sənədləri, sənədlərimiz tam olaraq paket sənəd hazırdır. Çox sağ olun, bizi izlədiyiniz üçün izləməyə davam edin, abunə olmağı, paylaşmağı və bəyənməyi unutmayın.